Salam, hörmətli Kanal 13 izləyiciləri. Sizi salamlayıram və çalışacağım ölkə gündəminə münasibəti ifadə edeyim. Son günlər baş verən hadisələrə siyasi qiymət verməyə çalışacağım. Amma bu siyasi qiymətin içərisində həm də cəmiyyətimizin nəyə görə bu vəziyyətdə olduğu barədə mən məsələləri aydınlığa gətirəm. Bilirsiniz ki, hakimiyyət ölkədə güya dəyişiklik etdiyi görüntüsünü yaratmaq istəyir, çalışır ki, ictimaiyyətin diqqətini əsas problemlərdən uzaqlaşdırsın və çalışır ki, öz fəaliyyətindəki müəyyən işlərə korrektələr etsin. Biz bu xalifət düşərgəsində olan siyasi təşkilatlar və yaxud siyasətçilər çalışırıq hakimiyyətin siyasətini təqib edək, onların zəif yerlərini ortaya çıxaraq və ictimaiyyəti məlumatlandıraq. Əslində, siyasi mahiyyətin bütövlüyüdə elə məqsədi ondan ibarətdir ki, cəmiyyətdən dəstək alaraq hakimiyyətin dəyişilməsinə və yaxud hakimiyyətin fəaliyyətinin korreksiya edilməsinə yönəlir. Bütün normal dövlətlər bu cür fəaliyyət göstərir və ictimai tabanı, ictimai dəstəyi olan tərəflər hakimiyyətə gəlirlər və bunun nəticəsində, bunun sayəsində ölkədə siyasi rəqabət mövcud olur və siyasi rəqabətin özü də hakimiyyətin özünü intizamla aparmasına, hakimiyyətin cəmiyyətə xidmət etməsinə gətirib çıxarır. Lakin Azərbaycanda bilindiyi kimi vəziyyət uzun müddətdir ki, dəyişmir. Azərbaycan iqtidarının nümayəndələri hakimiyyətin bütün qollarını uzurpasiya ediblər, mənimsəyiblər və çalışırlar ki, hər vəzlə hakimiyyət onların əlində qalsın və cəmiyyət prosesdən, idarəçilikdən uzaqda saxlanılsın. Ona görə son günlər hakimiyyət bir sıra addımlar atır, onlar barədə danışacağım və biz nə etməliyik kimi suala da cavab verməyə çalışacağım. Hakimiyyət son günlər yeni siyasət xəttini əl atıb, bu siyasi xətt nəzarətində olan əsas televiziyaların, dövlət televiziyasının və ictimai televiziyanın vasitəsilə cəmiyyətdə etimad yarada biləcək insanları ora cəlb etməklə, yeni formatda verilişlər təşkil etməklə, talk show-lar təşkil etməklə Azərbaycan ictimaiyyətinə müsbət, pozitiv impulslar ötürməyə çalışır. Bu illərdə olduğu kimi ancaq başqa keyfiyyətdə insanların aldadılmasına xidmət eləmək istəyir və öz hakimiyyətini uzatmaq istəyir. Mən öz tərəfimdən deyim ki, bunlar ictimai etimad doğura bilməz, çünki Azərbaycan cəmiyyəti həmin ictimai etimadı öz maaşında, öz cüzdanında və soyuducusunda hiss etməyənə qədər heç kəsə inanmayacaq və artıq ölkədə məlumat üzərində olan monopoliyanın götürülməsindən, monopoliya son verilməsindən sonra fərqli məlumatlar almağa başlayıb, o fərqli məlumatları emal edir, analiz edir və onun nəticəsində aydın olur ki, Azərbaycanda hakimiyyət uzun illərdir ki, Azərbaycan xalqına çatmalı olan vəsaitləri mənimsəyir, Azərbaycanda məmur təbəqəsi, Azərbaycan xalqı arasında bölünməli olan vəsaitlərin mütləq əksəriyyətini öz ailə maraqlarına xidmət etdirir. Azərbaycanda maaş olduqca biabırçı vəziyyətdə aşağı səviyyədə saxlanılır və bu yolla Azərbaycan cəmiyyəti işsizlik şəraitində, Azərbaycan cəmiyyəti aşağı maaş şəraitində yaşamaq məcburiyyətindədir və Azərbaycanda bu proses uzun illərdir davam edir ki, mən indi bu dediklərimi rəqəmlərlə təsdiq etməyə çalışacağım. Amma mən ilk növbədə Azərbaycan iqtidarının yürütdüyü siyasətə aldanmamağa çağırıram tamaşaçılarımızı. Çünki bu siyasət bizə deyil, Qarabağın azad olmasına deyil, Azərbaycan insanının yaxşı yaşamasına deyil, Azərbaycanda təqaüd yaşında olan insanların daha tez təqaüdə çıxmasına deyil, yaxşı səviyyəli və yaşayış üçün kifayət edən səviyyədə təqaüd almasına deyil, Azərbaycan ailələrinə uşaq pulunun verilməsi üçün deyil, yeni ailələrin ev tikməsi, ailə qurması və firavan yaşaması üçün deyil, bir ovuc insanın bu xalqın var dövlətini mənimsəyərək, oğurluq edərək, Azərbaycandan pulları kənara daşıyaraq, gələcəkdə özünün yaşamı üçün ölkə kənarında maraqlar güdməyərək, orada özü üçün sığınacaq quraraq Azərbaycan xalqını istismar etməkdə davam edir. Təəssüf olsun ki, Azərbaycan iqtidarı bu cür çılpaqlığı ilə oğurluqları, yanlışları, qüsurları ortaya çıxmasına rəğmən yenə də cəmiyyəti aldatmağa çalışır. Öz fəaliyyətində korreksiya yol vermək əvəzinə Azərbaycan cəmiyyətinin təməl haqlarını boğmağa çalışır. O cümlədən sərbəst toplaşma azadlığını, siyasi fəaliyyət azadlığını, azad fikir ifadə etmək azadlığını, siyasi məhbusların sayını yüksəksə saxlamaqla
Ümumiyyətcə, insan azadlığını məhdudlaşdırmaq xəttini davam etdirir və dediyim layihələrdən belə aydın olur ki, Azərbaycan iqtidarı nə idarəçilik üslubunu, nə təfəkkürünü, nə bu millətə münasibətini dəyişmək niyyətində deyil. Ona görə də yaxın gələcəkdə Azərbaycan iqtidarı hakimiyyətdə qaldıqca bizim Azərbaycan vətəndaşları bilməlidirlər ki, bu iqtidar onların güzaranını yaxşı etmək niyyətində deyil. Mən indi deyəcəklərimlə bu ümumi ifadə etdiyim fikirləri təsdiq etməyə çalışacağam. Və eyni zamanda iqtidar daha bir üsul alatıb, bu da onların yaratdığı troll ordusudur. Azərbaycan hökumətinin nümayəndələri ölkə iqtisadiyyatını xilas etmək əvəzinə, ölkədə korrupsiyanın qarşısını almaq əvəzinə, oğurluğun miqyasını azaltmaq və kökünü kəsmək əvəzinə, məmurların kafasını və yaxud özlərini dəyişmək əvəzinə, düşüncə tərzlərini, Azərbaycan dövlətinin maraqlarını uyğunlaşdırmaq əvəzinə nə edirlər? Bunlar nəzarətində olan dövlət orqanlarındakı zorla yapıcı edilmiş insanları, müəllim ordusunu, nə bilim, məmur ordusunu, dövlət qulluqçularını, tələbələri zorla Facebook savaşına cəlb eləməyə çalışırlar. Onların YouTube-da və Facebook sosial şəbəkəsində, WhatsApp-da, Instagram-da fəaliyyətə cəlb eləyirlər. Bu işi faktik olaraq dövlət orqanlarına tabi olan insanlar üzərlərinə çəkirlər və biz artıq sosial şəbəkələrdə həmin troll ordusuna rəhbəri eləyən, hakimiyyətə yaxın olan insanların səs yazısını da dinləməyə, şahidlik eləməyə vərdiş etmişik. Artıq sosial şəbəkələrdə son günlər onların bu troll rəhbərlərinin, bu Azərbaycanda real həyatda heç nə eləyə bilməyən hakimiyyətin nümayəndələrinin düşüncə və fəlsəfəsinin şahidi oluruq. Bu Azərbaycan iqtidarı nə qədər ki, Azərbaycan xalqını aldatmağa, onu yanlış təbliğat üsulları ilə tovlamağa çalışacaq, Azərbaycanda heç bir irəliləyişə nail ola bilməz. Mən şəxsən siyasətçi kimi düşünürdüm ki, bu məlumat üzərində monopoliya bu hakimiyyətin əlindən alındıqdan sonra qeyri-iradi olaraq Azərbaycanda YouTube, Facebook və digər sosial şəbəkələr vasitəsilə bu hakimiyyətin monopoliya siyasətinə son verildikdən sonra bu iqtidar davranışını, xalqa münasibətini, əgər hakimiyyətdə qalmaq istəyirsə isə, xalqla davranma qaydasını dəyişər. Mən təəssüf olsun ki, bunun tam əksini görürəm və Azərbaycan iqtidarı görkür olan şakərini, vərdişlərini dəyişmək niyyətində deyil və təbii ki, dəyişə bilməz. İndi mən gətirəcəyim rəqəmlər bu deyəcəklərimin sübutu olacaq. Bilirsiniz ki, Azərbaycan iqtidarı uzun dövrdür ki, artıq özlərinin etiraf etdiyi kimi və Siyavuş Novruzovun, digər dövlət məmurlarının da dolayısıyla Siyavuş Novruzovun birbaşa oliqarxlarla bacara bilmədiklərinin etirafından sonra məlum olur ki, Azərbaycanda məmuriyyət quldurmuş, oğruymuş və Azərbaycan büdcəsini talamaqla və digər mənbələrdən istifadə etməklə sanki özlərinə həyat qurularmış və indi isə yapının narahatlığını doğuran səbəb onların siyasətə müdaxiləsi faktorunda şahid oluruq. Bu belə də olmalı idi. Azərbaycan hökuməti axır ki, bu çıxmaza gəlib çatmalı idi və bunların bu çıxmazlığı təəssüf olsun ki, Azərbaycan xalqında onlarla birlikdə bu çox çətin vəziyyətə gətirib salıb və Azərbaycan iqtidarı Azərbaycan xalqının bugünkü güzaranı yaxşılaşdırmaq üçün demək olar ki, heç bir əməli tədbir görə bilmir. Düzdür, onlar bəyanatlarında səsləndirirlər ki, güya Azərbaycanda əmək haqqının artımı var, minimum əmək haqqının artımı var, maaş artımı var və digər bu kimi yanlış İndi mən gətirəcəyim rəqəmlərdən hamı görəcək ki, bunlar yanlış və aldadıcı rəqəmlərdir. Azərbaycan cəmiyyəti sanki aldadılır və güya hər şey yaxşı olacaq kimi bir təəssürat formalaşdırılmağa çalışır. Bunların ən çox qürrələndiyi məsələ minimum əmək haqqının artmasıdır ki, minimum əmək haqqını bunlar uzun illərdir ki, çox biabırçı vəziyyətdə saxlayıblar və bu illər ərzində Azərbaycanda minimum əmək haqqı nəinki qonşu dövlətlərdə, hətta dünyada ən aşağı səviyyədə olan əmək haqqı olub. Hətta o qədər aşağı səviyyədə əmək haqqı olub ki, bu hakimiyyətin yanlış metodik üsullarla hesabladığı minimum istehlak zənbilindən bu ilin sonuna qədər həmişə aşağı səviyyədə olub. Belə ki, mən hazırladığım sənədlərdə və diaqramlardan aydın görünür ki, mən istəyirəm onu sizə nümayiş etdirim ki, havadan oxumadığım rəqəm olduğunu biləsiniz və deyim sizə ki, bu rəqəmlər, bu diaqramlar Azərbaycan Statistika Komitəsinin, Azərbaycan Respublikası Statistika Komitəsinin və müxtəlif nazirliklərin öz rəsmi səhifələrində çap elədiyi, nümayiş etdirdikləri rəqəmlərdən formalaşdırılıb. Sadəcə olaraq biraz üzərində işlənilib, o mənada işlənilib ki, müxtəlif mənbələrdən alınan məlumatlar ümumiləşdirilərək bir diaqrama daxil edilib. Baxın, Azərbaycan iqtidarı Azərbaycanda əhalimizin
105 manat minimum əmək haqqı ilə yaşamasına 14, 15, 16-cı illərdə rəva bilib Azərbaycan xalqına və o vaxtki dollar artımına görə bu təxminən 100 dolların aşağısında olan bir rəqəm olub. Hətta 2016-cı ildə bu məbləğ 70 dollar təxminən civarında olub. Azərbaycan vətəndaşının minimum əmək haqqının səviyyəsi. Həmin illərdə, 14-cü, 15-ci, 16-cı illərdə müvafiq olaraq minimum istehlak zənbili belə bu məbləğdən yüksəkdə olub. 14-cü ildə bu məbləğ 125 manat, 14-cü ildə 125 manat, 15-ci ildə 131 manat, 16-cı ildə isə bu məbləğ 136 manat təşkil edib. Hətta bu hakimiyyətin yanlış olaraq minimum əmək haqqını bu qeyri-real meyyarlarla formalaşdırdığı rəqəmlər belə Azərbaycanda uzun dövr minimum əmək haqqından yüksəkdə olub. Bu nə deməkdir bu adi dilə tərcümədə? Bu o deməkdir ki, Azərbaycanda minimum əmək haqqı alan adam bu rəqəmlərdən aydın görünür ki, hətta yanlış və təhrif olunmuş rəqəmlərdə belə minimum istehlak zənbilindən aşağı olub və bu o deməkdir ki, azərbaycanlılar uzun dövr aldıqları az əmək haqqı ilə öz minimum ehtiyaclarını belə ödəyə bilməyiblər. Mən indi ayrı-ayrı həmin dövrdə alınan maaşları gülünc olaraq burada səsləndirmək istəyirəm. Ancaq bu minimum əmək haqqı aydın şəkildə göstərir ki, Azərbaycan iqtidarı Azərbaycan xalqına münasibəti uzun illərdir nədən ibarət olduğunu Azərbaycan vətəndaşları görsün. Sonra bunların qəlbinə Allah xofu daxil olub ola bilsin. Bunlar minimum əmək haqqını 116 manata qaldırmaq qərarı veriblər. 17-ci ildə 3 illik minimum əmək haqqının 105 manat olduğu səviyyədən sonra. Amma Azərbaycandakı inflyasiyanın səbəbindən bu minimum istehlak zənbili yenə də yanlış meyyararla 155 manat səviyyəsində olub. Bu da açıq göstərir ki, buradakı fərq aydın şəkildə göstərir ki, Azərbaycanda vətəndaşlarımız uzun dövr, yəni 17-ci il ərzində də aldıqları minimum əmək haqqı ilə hətta minimum istehlak zənbilində olan bir sıra xidmət və ərzaq növlərindən istifadə etmək imkanından məhrum olublar. Bu fərq 18-ci ildə də qalıb, minimum istehlak zənbili həmin il üçün 173 manat hesablanıb, amma hakimiyyətimiz, bizim hörmətli, şanlı Yeni Azərbaycan Partiyasının təmsilçiləri, İlham Əliyevin komandasının üzvləri Azərbaycanda minimum əmək haqqını 130 manata qədər qaldırmaq cürətini nümayiş etdiriblər və 18-ci ilin yekunlarına görə Azərbaycan dünyada ən az minimum əmək haqqı ilə işçilərini mükafatlandıran və yaxud da ki, maaş verən dövlətlərdən biri olub. Yalnız minimum əmək haqqı 180 manata qaldırıldıqdan sonra, hansı ilə ki, bizim Azərbaycan hakimiyyəti qürrələnir və qulaqlarımızı döyənə eləyib öz təbliğatları ilə, bu illər 180 manata qaldırıldıqdan sonra istehlak zənbili ilə Azərbaycanda minimum əmək haqqı bərabərləşib. Baxın, bu Azərbaycan hakimiyyətinin Azərbaycan xalqına olan münasibətinin çox dəqiq inikası və çox dəqiq nümunəsidir ki, bu göstərdiyim diaqramda öz əksini tapıb Azərbaycanda hakimiyyətin münasibəti Azərbaycan xalqına, bax, budur ki, biz onların təbliğatına uymamalı və bunların təbliğatına inanmamalıyıq. Çünki bu siyasəti yürüdən adamlar, bu siyasəti formalaşdıran insanlar Azərbaycan xalqına xoşgüzaran, xoş dolanışı, xoş məişət arzu eləyə bilməzlər. Ona görə də Azərbaycanda ildən ilə boşanmaların sayı artır, Azərbaycanda ildən ilə sosial gərginlik artır, Azərbaycanda ildən ilə miqrasiyanın miqyası artır ki, biz artıq Azərbaycanda 4 milyondan artıq insanın köç etməsi ilə bağlı bu beyin köçü Azərbaycanın dövlətçinə gələcək illərdə çox böyük zərbə vuracaq. Biz bu köç haqqında zaman-zaman artım məlumatı dinləməyə məcburuq və bunu ürək ağrısı ilə qarşılayırıq. Mən bu hakimiyyətin maaş artımı ilə bağlı bir sıra rəqəmləri səsləndirmək istəyirəm ki, bizim vətəndaşlarımız bu rəqəmlərə aldanmasınlar və bilsinlər ki, Azərbaycan iqtidarı hələ Azərbaycanlının maaşını o maaş artımından sonra belə 14-cü illik səviyyəsini yüksəldə bilməyib. Bilirsiniz, nə olsa bu hökumət bizə bu illər ərzində ancaq nefti sataraq, babalarımızın seçib yaşadığı torpaqdan çıxarılan nefti sataraq, qazı sataraq bizə maaş vermək gücündədirlər. Bunlar istehsal sahəsini məhv ediblər, zavod fabrik infrastrukturunu dağıdıblar, Azərbaycanda istehsalat demək olar ki, sıfır səviyyəsinə endirilib, Azərbaycan ixracatı bu günlərə də 91% səviyyəsindədir, karbohidrogen ehtiyatlarına söykənir, Azərbaycanda gizli iqtisadi
iqtisadiyyat bu günlərdə Beynəlxalq Valyuta Fondunun açıqladığı hesabata görə 60% kölgə iqtisadiyyatdır. Yəni 60% Azərbaycan dövlət büdcəsindən kənarda dövlət vəsaitlərimiz dövr eləyir və bu hakimiyyət kölgə iqtisadiyyatından yararlanır. Bütün bunlar Azərbaycan iqtidarının yararsızlığı və Azərbaycan xalqına münasibətin ən bariz ingredientləri, ən bariz əlamətləri, meyyarları və markerləridir. Ona görə də Azərbaycan vətəndaşı heç də hissə qapılmasın bu Azərbaycan hakimiyyətinin onun başına açdığı oyunu, eyni zamanda mənim və sizin başınıza açdığı oyunu rəqəmlərlə duymağa, rəqəmlərlə dərk etməyə çalışsın. Baxın, bu hakimiyyət qürrələnərək deyir ki, biz minimum əmək haqqını qaldırmışıq, 180 manata, indi isə 250 manat olacaq və biz bu aydan, artıq gələn aydan daha doğrusu, müxtəlif sahələrdə çalışan insanların maaşlarını da 50%, 40%, 20% olmaqla müxtəlif kateqoriyalar üzrə qaldırmaq haqqında sərəncam imzalamışıq. Bizim insanımız da onsuz da sıxıntıya vərdiş eləmiş və hakimiyyətin hər verdiyi payı Allahın lütfü kimi qəbul eləmək zorunda qalan Azərbaycan vətəndaşları bu məsələdə nəyin baş verdiyini duymaq üçün mənim indi səsləndirəcəyim rəqəmlərin fərqində olsunlar. Tutalım ki, Azərbaycan iqtidarı, heç mən 20% əməyə qaldırılan, əmək haqqısı qaldırılan müəllimlərdən danışmıram, çünki bu gülünc artımdır. Mən heç xüsusi dövlət orqanlarında çalışan insanların da 40% əmək haqqını danışmaq istəmirəm, çünki rəqəmlər müqayisədə çox gülünc və hökumətin ziyanını olacaq. Mən hökumətin xeyrini olan bir rəqəm seçərək, meyyar seçərək, Azərbaycanda mərkəzi icra hakimiyyəti orqanlarında, başqa sözlə, dövlət qulluqçularının qaldırılacaq 50% əmək haqqını nədən ibarət olduğunu insanlarımıza çatdırmaq istəyirəm. Əvvəldə onu deyim ki, Azərbaycan istehlakçı dövlətdir. Azərbaycan vətəndaşları bilir ki, Azərbaycan hökuməti heç nə istehsal eləyə bilmir, heç nə istehsal eləyə bilmir və Azərbaycanda biz istehlak etdiyimiz ərzaq məhsullarını, məişət məhsullarını, avadanlıqlarını bir çox hallarda, mütləq hallarda xaricdən gətirir və həmin əmlak, həmin vəsaitlər, həmin vasitələr, həmin məhsullar valyuta ilə alınır. Ona görə də bizim gündəlik məsrəfimizi müəyyən edən amil məhz bizim ixracat vasitəmiz olan Amerika Birləşmiş Ştatları dollarıdır ki, biz həmin vəsait hesabına Azərbaycana xaricdən o sadaladığım vasitələri, vəsaitləri gətiririk. Baxın, Azərbaycanda tutalım ki, xəyali olaraq 15-ci il əvvəlində 500 manat maaş alan, dolların 78 qəpik olduğu vaxtda, insanlarımız 500 manat, mən bir ixtiyari rəqəm seçdim ki, hökumətimiz bizdən incitməsin ki, o vaxtı maaş alanların içərisində çox az sayıdan 500 manat maaş alıb, onların əksəriyyəti 350 manat, 400 manat, 450 manat maaş alırdılar. Mən tutalım ki, lap şişirdirəm hakimiyyətimizin xidmətini, 500 manat güya həmin dövrdə azərbaycanlılara bu hökumət maaş verirmiş. İndi həmin maaşı bu adamlar 50% qaldırdıqdan sonra həmin maaş 750 manat olur. Baxın, 500 manat Azərbaycanda maaş alan, dolların 78 qəpi olan dövründə Azərbaycanlı 641 dollar maaş alırdı dollar ekvivalentində. Bugün isə dolların 1 manat 70 qəpi olduğunda olduğu zaman, əgər bu qiymət artımına qədər həmin insanın aldığı maaş 294 dollar ekvivalentində idisə, qaldırıldıqdan sonra, 50% qaldırıldıqdan sonra, mən 40% dövlət, bu xüsusi dövlət orqanlarında işləyənləri deyil, müəllimləri deyil, həkimləri heç yada çalmayıb bu hakimiyyət bu dəfə, heç onlar haqqında da danışmaq istəmirəm. Tutalım ki, elə bu dövlət orqanlarında işləyən insanların maaşı 750 manata qaldırıldıqdan sonra, onların 1 manat 70 qəpi dolların olduğu vaxtı aldıqları maaş 441 dollardır cəmi. Təkrar eləyirəm, əgər həmin adam maaş qaldırılmamışdan qabaq 500 manat alırdısa və həmin dollar 78 qəpi olan vaxtı o alınan maaş 641 dollar idisə, çünki biz təkrar eləyirəm, bazardan aldığımız, istirahətə getdiyimiz, nə bilim, müalicəyə getdiyimiz, evladlarımızı oxutduran zaman, dollarla hesablaşmağa məcbur olduğumuz zamanı 641 dollar maaş alırdıqsa, indi maaş artımı ilə biz həmin dollarla olan maaşı 441 dollar hesablamaq lazımdır. Deməli, buradan aydın görsənir ki, hətta bunların bizə qaxınc elədikləri 50% maaş artımı 14-cü ilin sonlarına olan maaşa bərabərdir, hətta ondan 50% azdır. Hökumət bizi aldatmasın.
Nə vaxt 14-cü il vəziyyətinə gətirib çıxararlar Azərbaycanı, onda 14-cü ildə tənqidlərimizin hədəfinə tuş gələ bilərlər. Onda da bizim bunların bizə verdiyi maaşı az deyirdi. Çünki həqiqətən də Azərbaycanın yaşam imkanına uyğun maaş deyildi o vaxt alınan maaş. Bu günləri də Azərbaycana 50% artımdan sonra Azərbaycanlıya verilən maaş 441 dollardırsa, hökumət bizi aldatmağa çalışmasın. Həmin maaşdan, 14-cü ilin sonunda olan maaşdan indiki alacağımız maaş 50% aşağıdır. Amma Azərbaycanda nə maaş almalıdır? O suala cavab axtarırsınızsa, mən sizə bir qədər yardım edeyim. Əgər maaşımız bugün 750 manat olarsa və Azərbaycan hakimiyyəti və hakimiyyətinin təmsilçisi olan Mərkəzi Bankın rəhbəri düzgün maliyyə kredit siyasət apararsa, maliyyə pul siyasət apararsa, bizim bugünlər 78 qəpiklə almalı olduğumuz maaş bu artımdan sonra olacaqdır 961 dollar. Mən ondan artığını demirəm. 961 dollar maaş almış olardıq. Amma bu hakimiyyət fərsiz siyasət yürütdüyündən bugün aldığımız maaş artımından sonra dövlət orqanlarında işləyən insanların alacağı maaş cəmi 441 dollar olacaq və bu maaş təbii ki, gülünc məbləğdir. Gülünc məbləğdir. Əgər bizim maaşımız nə qədər olmalıydısa maaşla ekvivalentdə, 14-cü ilin maaşı ilə hesablasaydıq belə, əgər biz 641 dollar alırdıqsa 14-cü ildə, bugünkü valyuta kursu ilə bizə hökumət ən azı 1090 manat pul verməli idi. Hətta 500 manat olduğu vaxtı artımsız. O vaxtı deyə bilərdi ki, bu hökumət mən Azərbaycan iqtisadiyyatına, insanlara göstərdiyi münasibəti 14-cü il səviyyəsinə qaldırmaq gücündə olmuşam. Bunu da eləyə bilmir. Bildiyimiz kimi, hakimiyyət cəmi bizə 750 manat təklif edir. 1090 manat deyil. Amma hakimiyyət bizi 14-cü səviyyəsində maaşımızı qaldırmaq qərarı verərdisə, yəni bizim 641 dollar aldığımız maaş 50% qaldırılardırsa, o vaxt biz 961 dollar maaş almalıydıq. Bəs onda manat ekvivalentə nə qədər olmalıydı bu maaş? Olmalıydı 1634 manat. 1634 manat. Amma biz nə görürük? Bu hakimiyyət bizə cəmi 750 manat maaş təklif edir və o da bizim 14-cü ildə aldığımız maaşla müqayisədə xeyli azdır. Ona görə də Azərbaycan cəmiyyəti hakimiyyətin verdiyi bu vədlərə, hakimiyyətin verdiyi bu təkliflərə aldanmamalıdır. Çünki bu hakimiyyətin bizə münasibəti onun bizim təqaüd yaşımıza münasibətindən ortaya çıxır. Yəni, bunlar bilirsiniz ki, təqaüdümüzü 65 yaşına qaldırdılar, 65 yaşa qaldırdılar. Müqayisə üçün deyim ki, qardaş Türkiyədə bu rəqəm 58 yaşdır. Ondan əlavə müxtəlif sahələrdə çalışan insanların 40-45 yaşında, 52 yaşında müxtəlif peşə sahiblərinin təqaüdə çıxmaq imkanları olur. Mən sizə başqa üstünlüklərini deyim Türkiyə hökumətinin öz xalqına verdiyi üstünlüklər içərisində. Misal üçün, 7 yaşına qədər, 65 yaşından sonra isə Türkiyə vətəndaşları nəqliyyat xərci ödəmirlər. Azərbaycanda bir üskün nəqliyyat xərci çox böyükdür. Eyni zamanda mən onların təqaüdlərinin miqyasından, o imkanlarından danışmaq istəmirəm. Həmin insanlar 60 yaşından sonra və yaxud da ki, təqaüdə çıxdıqdan sonra heç bir təqaüd itkisinə yol vermədən, təqaüd saxlanılmaqla başqa sahələrdə, öz sahələrində belə fəaliyyət göstərə bilərlər. Hökumət nə edir? Hökumət öz yerində qalıb işləyən təqaüdçüyə daha yumşaq iş şəraiti, daha zəif, ağır olmayan iş təklif eləyir. Misal üçün, təqaüdə çıxaraq öz müəssisəsində işləyən insan daha yüngül işə keçirilir, daha az fiziki məsuliyyətli işə keçirilir və üstə gəl onun iş saatı da 4 saata qədər endirilə bilir. Mən hələ 65 yaşına çatmış Türkiyə vətəndaşının başqa üstünlüklərindən danışmaq istəmirəm, onun tibbi sığortasından danışmaq istəmirəm, onun dövlət tərəfindən tikilən evindən danışmaq istəmirəm, onun dövlətin başqa sahələrdə verdiyi güzəştlərdən danışmaq istəmirəm. Bu, Azərbaycan hökuməti üçün çox biabırçı bir vəziyyətdir ki, Azərbaycanda təqaüdçülər istismar edilirlər. Burada məndə təqaüdçülərin aldığı orta aylıq təqaüdün də məbləği göstərilən diaqram hazırlanıb və biləsiniz ki, Azərbaycanda müxtəlif kateqoriyadan olan təqaüdçülərin orta məbləği, misal üçün, Azərbaycan üzrə orta aylıq pensiyalar cəmi 249.3 manat məbləğindədir, yəni 250 manatın altındadır. İkinci kateqoriya, yaşa görə bunların içərisində olan
təqaüdün orta aylıq Azərbaycan üçün 221 manat məbləğindədir. Əlilliyə görə bu məbləğ 185 manat, ailə başçının itirdiyinə görə isə 175.4, yəni 175 manat 40 qəpik təşkil eləyir. Və sizin fikrinizcə 65 yaşından sonra işdən qovulan, işlənilməsinə heç bir halda icazə verilməyən, bilirsiniz də, Azərbaycanda ancaq bu hakim komandaya aid olan adamlar 65 yaşından sonra dövləti yönləndirə bilirlər, nazir işləyə bilirlər, məsul vəzifələr daşıya bilirlər, baş nazir ola bilər, amma 65 yaşına çatmış müəllim, həkim, mühəndis işdən dərhal qovulur. Çünki onlar bu təqaüdə məhkum edirlər, onlar ölməlidirlər, yaşamağa onların haqqı yoxdur. Azərbaycanda yürüdülən siyasət bax budur, Azərbaycan xalqına bu hökumətin münasibəti bundan ibarətdir. Siz bu hökumətdən heç bir güzəş gözləməyin, siz bu hökumətdən öz xeyri üzə heç bir qərar gözləməyin, bunların danışdığı ancaq yalandır, yalandan başqa bir şey deyil. Bu hökumətin fərsiz siyasəti nəticəsində Azərbaycanda bu günləri dövlət büdcəsi, hər bir Azərbaycan vətəndaşı bilsin ki, onun bu günləri daşıdığı borcun məbləği 2100 dollardır və yaxud manat ekvivalentində 3500 manatdır. Bunlar bizə gördüz maaşı necə verirlər? Orta aylıq əmək haqqı Azərbaycanda 587 manatdır, hərçənd ki, Azərbaycan vətəndaşlarının mütləq əksəriyyəti o maaşı görmürlər. O maaşın orta məbləğinin o səviyyəyə qaldırılması, özlərinə yaxın olan kateqoriyadan olan insanların yüksək maaş verməsi, həddən artıq yüksək maaş verməsi, digər kateqoriya insanların isə əvvəlki birinci diaqramda gətirdiyi nümunədən göründüyü kimi istehlak zəmbilinin aşağısında olan, yaxşı halda bu illəri bərabər olan məbləğdə aldığı minimum haqqı ilə yönlənilməsi nəticəsində yaşama məhkum edilmiş azərbaycanlılardır. Hardan yaranıb bu borc? Mən bu borc barədə sizə danışmaq istəyirəm. Bu borc Azərbaycan Milli Bankının maliyyəmizi yönləndirən və Maliyyə Nazirinin idarə elədiyi iqtisadiyyat və maliyyə işlərindən törəyən fəsadlardır ki, biz bunun acısını yaşamağa məhkumuq. Azərbaycanda hökumətin öz üzərinə yığdığı borc 15 milyard manatdan bir qədər artıq dollar ekvivalentində 8.9 milyard dollardır, 9 milyarda yaxın. Ancaq dövlət neft şirkətinin üzərinə yığdığı borc Azərbaycanın dövlət borcundan yüksəkdir. 9 milyard dollardan artıqdır Sokarın borcu. Üstəgəl, bu Azərbaycan hakimiyyətinin himayəsi altında olan, bilavasitə Prezident Əliyev tərəfindən başçıları təyin olunan, Azərbaycanın büdcə qanunu müzakirə olunan parlamenti tərəfindən qəbul etdiyi Maliyyə Nazirliyi tərəfindən hazırlanmış layihədə nəzərdə tutulmuş və qanun halına parlamentdə gətirilən və hər il dövlətdən müxtəlif məbləğdə milyard manatlarla dotasiya alan Azərbaycan aviasiya şirkəti olan Azalın, Azenerjinin, Azəriqazın, Azərsuyun və digər bu kimi, Sokarın adını çəkdim, digər bu kimi dövlət şirkətlərinin yığdığı borclardır ki, Azərbaycanda bu günləri dövlət borcunun manatla ekvivalenti 36 milyard civarındadır. Bu 21 milyard dollardır. Azərbaycan ümumdaxili məhsulunun 40%-dən yuxarı, 44%-dən yuxarı rəqəmdir bu rəqəm. Azərbaycan vətəndaşları, hər doğulan vətəndaşımız 2100 dollar, 3500 manat borcla doğulur. Mən sual edirəm bu hökumətdən. Mənim günahım nədir ki, sən mənim üzərimə bu borcları yığırsan? Mən ölkə başçısına müraciət edib soruşuram ki, ildən ilə bu oğurluqları ilə ad çıxardımız, şan qazanmış bu dövlət şirkətlərinin rəhbərlərini niyə dəyişmirsiniz? Məqsədiniz nədir? Nəyə görə bunlar Azərbaycan dövlət büdcəsini sümürməlidirlər? Nəyə görə bu Azərbaycan dövlət büdcəsindən ayrılan vəsaitləri mənimsəməlidirlər? Nəyə görə Azərbaycanın təqaüdçüsü İşıq borcunu verə bilməyəndə, Azərbaycanın müəllimə həkimi işıq borcuna görə, qazının borcuna görə, işığı və qazı limitlə verildiyi halda kəsildiyinə görə bu adamlar pul yığa-yığa Azərbaycanı dövlət borcuna salmalıdırlar. Nədir bunların üstünlükləri? Onların biz vətəndaşlardan üstünlüyünün müəyyənliyini hansı meyyarlara görə həyata keçirirsiniz? Mən bu suallarımı dövlət başçısına ünvanlayıram. Əks halda məntiqdən kənardır ki, birincisi, heç bir halda borcdan işləməsi mümkün olmayan şirkətlərin borcları hardan yaranır? Nəyə görə ola bunlar dövlətin üzərinə borc yığmalılar və
Hər il Azərbaycan dövlət büdcəsini borca salan bu insanların dövlət başçısı tərəfindən himayə olunmasının səbəbi nədir? Bu suallara cavab gözləyir, bu suallara cavabı Azərbaycan ictimaiyyəti gözləyir. Azərbaycan ictimaiyyəti bu suallara cavab gözləməklə yanaşı, Azərbaycan iqtidarına etirazını nümayiş etdirməlidir. Azərbaycan iqtidarını zəiflətmək yolunda fəaliyyət göstərməlidir. Çünki bu hökumət heç bir halda Azərbaycan xalqının gününə ağlamayacaq, Azərbaycan xalqı haqqında düşünməyəcək, ancaq bizi Milli Bankın rəhbəri hakimiyyət tərəfindən müdafiə olunan Milli Bankın rəhbəri ancaq 14-16-cı illərdə Azərbaycan xalqına məxsus olan 10 milyard pulu dollar ekvivalentində yandırıb. Sual edirəm dövlət başçısından. Bu Elman Rüstəmovun üstünlükləri nədir ki? Bu 10 milyard dollar vəsaiti göyə sovurduqdan sonra siz onu yenə də vəzifəsində saxlayırsınız. Mənim bu ölkədə başqa instansiyaya sual verməyə dair yerim, ünvanım qalmayıb. Mən artıq bu ölkədə hamının oğru olması haqqında faktlara malikəm. Əksəriyyətin hamının demək biraz düz çıxmır, amma mütləq əksəriyyətin oğru olması barədə məlumatları mən bilmirəm kimə ünvanlayayım. Siyavuş Novruzov sizin ən yaxın silahdaşınız çıxıb deyir ki, bizim keçmiş nazirlərimiz, oliqaxlar hamısı oğruğla məşğul olublar. Belə çıxır ki, Azərbaycanda indiki məmurlar da oğruğla məşğuldurlar. Sizin komandozda demək olar ki, hamı oğruğla məşğuldur. Nədir onlara bu üstünlüyü yaradan? Nəyə görə Azərbaycanda 500 manat, 1000 manat rüşvət alan adama küllü miqdarda vəsait mənimsəyən adam damğası vurub, küllü miqdarda rüşvət alan adam damğası vurub damlayırsınız, zindana yollayırsınız. Bu adamlar nəyə görə azadlıqda yaşayır, nəyə görə oğurluq eləyən adamlar vəzifəsindən çıxarılan görə sonra göndərilir müxtəlif sahələrdə gənclərin hazırlanmasına, kafedra müdürlüyü vəzifəsinə göndərilir, elmi tədqiqat institutlarına direktor vəzifəsinə göndərilir, himayə olunurlar bir sözlə, xaricdə yaşayır ailələri bunların, nədir bunların üstünlükləri Azərbaycan xalqından? Mən xalqıma müraciət edirəm. Siz belə hakimiyyətin Azərbaycanın yönləndirməsinə, sizi idarə eləməsinə razılıq verirsiniz, yoxsa yox? Təbii ki, əksəriyyətin cavabı yox olacaq. Siz bu hakimiyyətin yalanlarına, saxta məlumatlarına, bu televiziyalarda yanlış məlumatlarına inanırsınız? Mən inanıram ki, inanmırsınız. Çünki bu hökumətin heç bir əməlinə inanmaq olmaz. Bu cinayətləri bizim xalqımıza qarşı törətmiş insanların cinayətlərinə inanmaq olmaz, vəhdlərinə inanmaq olmaz. Biz dövlət borcunu bu qədər yığmamalıydıq. Dövlət borcunu yığırdıqsa Qarabağın azad olunmağına sərf etməli idi. Biz Azərbaycanda uşaq pulunu verməliyik nəhayət gələn ildən başlayaraq. Nəyə görə Azərbaycanda uşaq pulu verilməməlidir? Nəyə görə Azərbaycanda valideynlər evladlarını məktəbə göndərməyə, nədə göndərməyə, necə göndərməyə, nə geyindirib göndərməyə, dəftərin pulunu hardan tapmağa suala cavab tapmamalıdırlar. Açırsınız məktəb kitablarını, şükür Allah Azərbaycanı dövlətinin vaxtında və yaxud indi yönləndirən adamların şəklini görür. Axı, həmin o kitabı açan uşaqlar, birincisi, nəyə görə uşaqlarımız siyasətə cəlb edilməlidirlər? Nəyə görə bizim kitablarımızın titul vərəqində dövləti yönləndirən başqa bir partiyanın rəhbərləri, təmsilçiliyi, şəkilləri görsənməlidir? Mən bunu qətiyyətlə etiraz edirəm. Mənim evladım, mənim bölüşmədiyim siyasi təfəkkürün, daşıyıcıların şəklini dərslikdə görməməlidirlər. Eyni ilə heç bir Azərbaycan vətəndaşı görməməlidir. Amma siz kitablara öz şəkillərinizi nəşr edirsiniz. Siz dünyadan bir örnək göstərə bilərsiniz ki, orada dərsliklərdə, gündəlikdə həmin adamların şəkli olsun. Atatürk Türkiyənin qurucusu, Vaşinqton Amerika Birləşmiş Ştatlarının qurucusu hesab edilir. Orada dərsliklərdə bu adamların şəkilləri yoxdur. Nəyə görə bizim Qarabağın işğalına dözən bu hakimiyyətimizin təmsilçilərinin şəkilləri olmalıdır? Nəyə görə bizim uşaqlarımız açanda o adamların şəklini görməlidirlər? Kim şəxsi simpatiyası varsa aparsın evində yatağının üstündə və yaxud da ki, evinin ən görkəmli yerində o şəkilləri açsın. Amma bizim uşaqlarımız o şəkilləri görməyə borçlu deyillər. Ona görə də bu yanlışları aradan qaldırmaq lazım. Bu təhlil şuura yer edilən siyasətə son vermək lazımdır. Nədir? Bizim uşaqlar o siyasətin nəticəsində 2100 dollarla doğulduqlarına görə, borcla doğulduqlarına görə o şəkillərə ehtiram eləməlidirlər, sitayiş eləməlidirlər. Bu bütpərəstlik siyasəti ümumiyyətlə Azərbaycandan yığışdırılmalıdır. Siz ayrı bir partiyanın rəhbərisiniz. Bugün iqtidarsız, sabah iqtidar ola bilməzsiniz. Bəlkə tədris ilinin ortasında sizin hakimiyyətiniz son verildi, sizin hakimiyyətinizə son verildi. Bəlkə istefa verib getdiniz. Onda biz bu dərsliklərini yandırmalıyıq. Bu dərslikləri yenidən çap eləməliyik. Niyə bu yanlışlara yol verirsiniz? Dövlət vəsaiti ilə çap olunur həmin kitablar. Nəyə görə dövlət vəsaiti ilə dərc olunan o kitablarda siz öz təbliğatınızla məşğul olmalısınız? Nədir Yeni Azərbaycan partiyasının sədrinin məndən üstünlüyü? Ona görə ki, mənim qəbul eləmədiyim legitim olmayan hakimiyyət seçki nəticəsində hakimiyyətə əyləşib. Xeyr, o da məni kimi partiya sədridir, onun şəkli orada çap olunursa mənim də şəklim çap olunmalıdır. Mən uduzmuşam deyənə mənim şəklim dərsində çap olunmur.
O harda görünüb? O udub deyən onun dövlət vəsaiti hesabına şəkli çap olunmalıdır. O udub deyən Azərbaycanda 62.500 nəfərə, 62.500 ailəyə təqaüd verməlidir. Mənim ödədiyim vergidən formalaşan dövlət büdcəsindən. Harda yazılıb o? Olmamalıdır belə yanlışlar. Bu yanlışları aradan qaldırmaq üçün, bu yanlışlara son vermək üçün Azərbaycan vətəndaşları fəal olmalıdırlar. Azərbaycan hakimiyyəti siyasətini dəyişmək istəmir. Bütün davranışlarında görsənir bu. Troll siyasəti də bunu göstərir, ASV-nin, ictimainin də aldadıcı siyasəti bunun təsdiqidir və Azərbaycana qarşı yürüdülən maliyyə siyasəti də, maaş siyasəti də bunun bir daha təsdiqidir. Nə qədər ki, Azərbaycan vətəndaşı, nə qədər ki, azərbaycanlılar bu siyasətə yox deməyiblər, bu siyasət davam eləyəcək. Mən sizi yox deməyə çağıram. Qanun çərçivəsində bizim qanundan kənar siyasət yürütmək, addım atmaq niyyətimiz yoxdur. Biz sizi, mən şəxsən sizi ancaq siyasi fəaliyyətə, qanuni siyasi fəaliyyətə dəvət eləyirəm. Bizim qanunlarla, konstitusiyamızla nəzərdə tutulmuş azadlıqları tələb etmək yoluna dəvət eləyirəm sizi. Bu dövlət bizimdir, bu dövlət kürsüləri bizimdir. Nə vaxt xalq sizə o səlahiyyəti verər, onda istədiyiniz kimi bu xalqla davranarsınız. Hələlik sizə xalq heç bu səlahiyyətləri verməyib. Seçkilər saxtalaşdırılıb, bunu sizin aponentləriniz də deyir. Yalandan siyasi seçkiyə buraxdığınız aponentləriniz deyil. Pul verdiyiniz aponentləriniz deyilmir. Mən deyirəm sizə. Mən seçkiyə buraxılmayan Əli Əliyev deyirəm ki, legitim deyil, ona görə də o seçki nəticəsində formalaşdırılan hakimiyyəti mən legitim hesab etmirəm. Faktiki hakimiyyət hesab eləyirəm. Ona görə də sizə müraciət eləyirəm ki, bu səlahiyyətlər sizdədir. Gəlin əl-ələ verək bu dövləti normal hala salaq. Gəlin əl-ələ verək Dağlıq Qarabağ problemini həll edək. Gəlin əl-ələ verək korrupsiyoner məmurları Azərbaycandan uzaqlaşdıraq. Gəlin əl-ələ verək bu oğurları zindana yola salınmasına kömək eləyik. Ölkəyə dövlət vəsaitlərinin qayıtmasına yardımçı olaq. Nəhayət, Azərbaycan insanını yaşadaq. İnsanlarımıza şərait yaradaq. İnsanlarımızın güzaranını ağlayaq. Tibbi sığortanı tətbiq eləməyə başlayaq. Nə vaxt başlayacaq bu? Mənə elə gəlir ki, sizin bu fikriniz də yoxdur. Ona görə də Azərbaycan vətəndaşları bu verilişləri paylaşmalıdırlar, bu verilişlərin təbliğatçısına çevrilməlidirlər. Əslində, mən miting keçirdirəm. Bizim bu verilişlərə 100 mindən artıq insanlar baxır. Hansı mitingimizə son illərdə 100 min insan gəlib? 100 min IP-dən baxılır. 100 min IP-ni əgər biz 2-yə, 3-ə, bir çox hallarda 5-ə vuraraqsa, bu yarım milyon insanın maarifləndirilməsi deməkdir. Biz sizi davamlı olaraq maarifləndirəcəyik. Bizi o vaxtı Azərbaycanda nəticəyə nail olacaq, siyasi gücə sahib olacaq ki, sizlər bu işləri monitor arxasından deyil, Azərbaycan qanunlarının imkan verdiyi, qanunvericilik səviyyəsində nəzərdə tutulan siyasi fəaliyyətdə görəcəyik. Sizi siyasi fəaliyyətə dəvət edirik, sizi siyasətdə olmağa dəvət edirik və yeni Azərbaycan partiyasının yanlış siyasətinə, aldadıcı siyasətinə, mavrodi sayağı siyasətinə yox deməyə çağırırıq. Bu siyasətə yox deyilməyənə qədər Azərbaycanda insanlar borcla doğulacaq, bir məmur 10 milyardlarla dolları göyə süvürəcək və hakimiyyətin yuxarısında olan insanlar o adamların başına tumar çəkəcəklər. Bu tumar siyasətinə yox demək üçün, bu tumar siyasətinin qapa siyasətinə çevrilməsi üçün Azərbaycan vətəndaşı ayaqda olmalıdır. Mən sizə diqqətinizə görə təşəkkür edirəm və sizi bu siyasətdə olmağa dəvət edirəm. Növbəti verilişlərdə bu siyasətdə necə olmağın yollarını mən sizə göstərəcəm. Təşəkkür edirəm, sağ olun.